Əlil və sabiq deputatlar Mərkəzi Seçki Komissiyası və Hesablama Palatasının üzvlərinin, həmçinin ombudsmanın pensiyasına əlavələr yeni qaydada hesablanacaq. Bu barədə Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin genişləndirilmiş tərkibində müzakirə aparılıb. Bildirilib ki, əmək pensiyaları haqqında qanuna təklif edilən digər əlavədə pensiya növünün dəyişdirilməsi də var. Belə ki, əmək pensiyasının avtomatlaşdırılmış qaydada bir növdən başqa növə keçirilməsinə dair prinsip müəyyənləşdirilib. Əgər vətəndaşımızın eyni anda iki hüququ yaranırsa, məsələn, həm ailə başçısını itirməyə görə pensiya, həm də yaşa görə pensiya hüququ yaranırsa, mövcud qanunvericiliyə əsasən bir pensiyadan digərinə keçid yalnız onun yazılı müraciətindən sonra baş verə bilərdi. Dəyişikliklə biz bunu elektronlaşdırma üçün, proaktiv edilməsi üçün müddəa müəyyən edirik ki, elektron qaydada ən yüksək pensiya təyin olunur. Əgər vətəndaşımız hər bir halda sizə ki, yox, mən yaşa görə pensiyanı istəmirəm, mən qayıtmaq istəyirəm, tutalım, ailə başçı itirməyə görə pensiya, yenə də müraciət edib o uyğunu təmin edə bilər. Lakin ilkin olaraq, proaktiv olaraq biz birbaşa ən yüksək pensiya hansıdırsa onu təyin edəcəyik. Bu təqribən ilə 6-7 min insanı müzahat edəcəkdir. Çünki bəzən onların heç məlumatı da olmur ki, onların iki hüququ var.